Manaf Ağayevin oğlu həbs edilib. APS-in adlı xəbər verir ki, bu barədə Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru Araz Əskərli bildirib ki, Müşfiq Ağayev Səbail rayon Yol Polis İdarəsinin əməkdaşları tərəfindən təhlükəsizlik kəmərindən istifadə edilmədiyinə görə ona saxla əmri verilib. Avtomobil saxlanılandan sonra onun spirtli içki təsiri altında avtomobili idarə etdiyi məlum olub. Bu zaman Müşfiq Ağayev yol polisinin qanuni əmrinə tabi olmayıb və onları təhqir edib. Ağayev barəsində İnzibati Xətalar Məcəlləsinin 333-cü maddəsi ilə protokol tərtib edilib. Bundan başqa o, yol polisini təhqir etdiyi üçün 8-ci polis bölməsinə aparılıb. Onun barəsində 510-cu maddə ilə protokol tərtib olunub və baxılması üçün Səbail rayon məhkəməsinə göndərilib. Məhkəmə protokolu təmin edib və Müşfiq Ağayev barəsində 5 sutka inzibati həbs qərarı çıxarılıb deyə bildirib.